Azerbaijan has added JF-17 Block 3 fighter jets, purchased from Pakistan reportedly in a $1.6 billion deal, to its Air Force fleet. The jets have already been integrated into the arsenal of Azerbaijan's Air Force, Azerbaijan's presidency said in a statement after President Ilham Aliyev was formally presented with the multi-role aircraft at Heydar Aliyev International Airport on Wednesday, during a ceremony attended by Defense Minister Zakir Hasanov. At the ceremony, which took place on the margins of Azerbaijan International Defense Exhibition 2024 in Baku, Air Vice Marshal Hakim Raza, chairman of the Pakistan Aeronautical Complex Board, briefed President Aliyev about the fighter jet's cutting-edge tactical and technical specifications, operational guidelines, and key performance indicators. President Aliyev was photographed sitting inside a JF-17C Block 3 fighter jet. Besides inspecting the aircraft, he witnessed an aerial demonstration, which showcased the agility and maneuverability of the fighter jet. The Inter-Services Public Relations, in a statement released on Thursday, said a contract for the sale of JF-17 Block 3 fighter aircraft to Azerbaijan was signed recently. Azerbaijan has become the third country to acquire JF-17 fighters from Pakistan after Myanmar and Nigeria. It has long been speculated that Iraq is considering purchase of JF-17s from Pakistan. It is believed that the agreement was inked during February this year. The ISPR said that Azerbaijan president, during his visit to Islamabad in July, was briefed on the combat capabilities and versatile employment options of the fighter aircraft. It said that President Aliyev had on that occasion hailed the deal, saying it would go a long way in consolidating the existing military cooperation between Pakistan and Azerbaijan, fostering closer defense collaboration. Reports in Azerbaijan media had claimed that the aircraft were acquired under a $1.6 billion deal for unspecified number of jets, armament, and training. JF-17 Block 3, developed by Pakistan Aeronautical Complex and China's Chengdu Aircraft Industry Group, boasts advanced avionics, including an active electronically scanned array radar and long-range missile capabilities. The lightweight, single-engine fighter is designed for air-to-air and air-to-ground operations and is known for its high maneuverability at medium and low altitudes. Təyyarə orta və aşağı yüksəklikdə yüksək döyüş manevrinə görə fərqlənir. Eyni zamanda effektiv atəş gücünə görə də seçilir. Prezident İlham Əliyevə təyyarənin digər texniki xüsusiyyətləri ilə bağlı məlumat verilir. Yeri gəlmişkən 7-ci Çağırış Milli Məclisin ilk iclasındakı çıxışında hərbi gücümüzün artırılmasının bir nömrəli vəzifə olduğunu vurğulayan Prezident İlham Əliyev deyib. İkinci Qarabağ müharibəsindən keçən dövr ərzində öz hərbi gücümüzü böyük dərəcədə artırmışıq. Ordumuzun döyüş qabiliyyəti artır. Texnika ilə təchizatı lazımı səviyyədə təmin edilir və təmin ediləcəkdir. Dövlətimizin başçısının tapşırığı ilə yeni ordu birləşmələri və qoşun növləri yaradılır. Şəxsi heyətin döyüş hazırlığı yüksəldilir. Eyni zamanda ordumuzun hərbi texniki təchizatı məsələsi Ali Baş Komandanın xüsusi diqqət mərkəzindədir. Milli müdafiə sənayemizin inkişaf etdirilməsi, eyni zamanda xarici ölkələrlə hərbi sahədə əməkdaşlıq, yeni müqavilələrin imzalanması da xüsusi vurğulanmalıdır.
Azərbaycanın müxtəlif istiqamətlərdə, o cümlədən hərbi sahədə əməkdaşlıq etdiyi ölkələrdən biri də qardaş Pakistandır. Prezident İlham Əliyevin bu ilin iyulunda Pakistana dövlət səfəri iki ölkə arasında dostluq, qardaşlıq və strateji tərəfdaşlıq münasibətlərinə yeni təkan verib. Azərbaycan və Pakistan beynəlxalq platformalarda daim qarşılıqlı dəstək göstərir, həmrəylik nümayiş etdirirlər.